Bəxtiyar Vahabzadə, Allah. İdrakda yol açmış, gecədən gündüzə Allah. Güldürməsən öz könlünü, gülməz üzə Allah. Dünyaya şəfəqlər kimi tanrım səpələnmiş, qəlbini gözü yanmasa, görünməz gözə Allah. Allah bilirik, cisim deyil. Bəs nədir Allah? Ən yüksək olan haqda həqiqətdir Allah. Donduncu təkamil və gözəllik qabağında dərk et, bu təəccübdə, bu heyrətdədir Allah. Bildik, bilirik, gizlidir insandakı qudrət. Hər kəs onu fəhm etməsə, acizdir o əlbət. İnsanın əzəl borcudur insanlığa hörmət. İnsanlığa hörmətdə, ləyaqətdədir Allah. Gerçək də budur, gizlidir hər zərrədə vəhdət, bir zərrə ikən küllə qovuşmaq ulu niyyət. Gördüklərimiz zahirdir, bətnə nüfuz et. Bətindəki, cövhərdəki fitrətdədir Allah. Fitrət də yatır sözdə, sözün öz yükü fikrim, seçmiş seçəcək daima tükdən tükü fikrim. Mən bir ağaca, yarpağı sözlər kökü fikrim. Sözlərdə deyil, sözdəki hikmətdədir Allah. İnsan, təpədən dırnağa sən, arzu diləksən. Nəfsində duyumsuz, fəqət eşqində mələksən. Zülmün üzünə haqq deyilən şilləni çəksən. Şilləndə möhürlənmiş o qeyrətdədir Allah. Cahil inər alçaqlığa, öz qəlbinə yetməz. Vicdandan əgər dönsə də, xeyrindən o dönməz. Zülmətdə, cəhalətdə, ədalətdə o görünməz. İlqarda, sədaqətdə, məhəbbətdədir Allah.